Azərbaycanda akreditasiya olunmuş səfirlər, hərbi attaşelər, diplomatlar, Azərbaycana qeyri-rezidens əsasda akreditasiya olunmuş diplomatlar Ağdam şəhərinə səfər ediblər. Diplomatlar Ermənistanın işğal altında olduğu dövrdə Ağdam şəhərinin tamamilə dağıdıldığının şahidi olublar. Onlara Ağdam Dram Teatrının qalıqları da nümayiş etdirilib. Diplomatlara Ağdam şəhərinin işğaldan öncəki vəziyyəti barədə də məlumat verilib. Eyni zamanda diplomatlar Ağdam şəhərinin baş plan əsasında yenidən qurulacağı barədə də məlumatlandırılıblar. Həmçinin onlara işğal dövründə ermənilərin məsciddə törətdikləri vandallıq barədə də məlumat verilib. Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, Ağdam rayonunun işğaldan azad edilmiş hissəsində Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəsi Emin Hüseynov və məşhur fotoqraf Reza Degati diplomatlara ermənilərin işğal zamanı Pənahəli xanın, İbrahim xan, Mehdiqulu xanın türbələrini, xan qızı Xoşudbanu Natəvanın məzarını dağıtdıqları barədə də məlum verib. Onlar Pənahəli xanın sarayının yerləşdiyi imarət kompleksində də olublar. Sonra Xarici Diplomatik Korpusun nümayəndələri Ağdam Şəhər Cümə Məscidində namaz qılıblar.